Günaydın Azərbaycan, xoş gəlmisiniz. Ay Marat bəy, mən öyrəşmişəm burada Sərxan səhər-səhər açır, doğuş olmayanda səhər-səhər Sərxanın ifası ilə öyrənmişim. Sizi gördüm, şok oldum. Gəlin əyləşin, xoş gəlmisiniz. Amma bu Sərxan hardadır? Aynurə, Sərxan küsüb məndən. Bunun səsi, küyü bu yox deyib bu evdə. Nəsə bu nə, bunun başında nəsə var Marat bəy. Nə deyim vallah, mən məsləhət gördülər, dedilər ki, bəs. Yox, qarışmırsan da. Yox, heç mənim nə işim var. Mənim nəyim lazımdır? Sərxanla münasibətin necədir? Salam, sağ ol, hər şey gözəl. Sərxana toxunma, sənə toxunan deyil. Mənim heç ona toxunma. Nə ki Sərxanla, mənim heç kəsinə işim yoxdur vallah. İnan Allah. Həqiqi deyirsən. Vallahi. Yəni bu aləmdə işin olmaya bu biraz. Yo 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 yo. Məni tanıyanlar tanıyır, bilənlər bilir vallahi. Mənim heç kəsən yəni, işim olmayan bir adam. Bu aləmdə işin olmaya mən buna inanmıram. Mən fərqli bir dünyanın adamıyam. Təsadüfən düşən bir insanam. Necə? Siz fərqli dünyanın adamısınız? Bəli. Onda Sərxan hansı dünyanın adamıdır? Mən nəinki Sərxanı ümumiyyətlə deyirəm da, belə musiqiçilər bilir, müğənnilər bilir. Mənim xarakterim tamam fərqli bir insanam. İxtisasca da geoloqsunuz. Bəli. Ona görə fərqli dünyadan gəlmişsiniz və elə bu dünya. Sağ olun. Bəli, bəli. Doğrudur. Deyir, Xanış artıq Azərbaycanda yəni hər proqrama gəlmirmiş. Maiz, xəbərim var. Qarışır, mənim xəbərim vurmur. Nə deyib, bu günləri burada olanların heç birinin heç nədən xəbəri yoxdur. Qalmaqallardan qaçırlar, dinləyimizə lazımdır. Ay, Maiz, yaxşı, sən olasan, heç nə bilməyəsən. Mən həmişə, tamaşaçılar bilsin, ən doğru xəbəri musiqiçilərdən, sürücülərdən və bir də salonda çalışanlardan öyrənirəm. Oh. Necədirsiniz? Çox düz. Necədir? Çox düz vallahi. Sən bilirsən nəsə. Ay, ay, Mayıs. Xanış, bu Seda Sayanın proqramından sonra artıq yerişin də dəyişilib. Bu nə məsələdir? Sabahınız xeyirli uğurlu olsun. Bir daha təşəkkürümü bildirirəm dəvətiniz üçün. Bizi izləyən bütün tamaşaçıları salamlayıram. Sizləri salamlayıram. Necəsən? Qardaşımı salamlayıram. Sağ ol, sağ ol xanış. Anadan gəlmə əla. Yox, xanış. Valla, mən biraz sözü düzləyən adamam. Sənin keçən gəlişin yeriş ayrıydı. Bu dəfəki yeriş fərqli yerişdir. İndi biraz indi onlarda o abu havada qalmışam ona görə. O abu havada qalmışam ona görə. Hələ ordasan. Hələ ordayam, çıxan mənim. Qardaş, yenə aşağı. Can. Yenə aşağı. Sən bizi qoru, xanır. Allah sən buradakı verilişlərə diqqət et, xanır. Eşq olsun sizə. Hə, əsas bizi, ay xanır. Əsas sizsiz. Qaranquş ora gəldi, gedəndə gedərdi. Mənə deyərdin, zəng eləyərdim Seyda xanıma, səni daha yaxşı. Elə məni, ən gözəl məni qarşılayıb. Sən Allah. Valla, billah, sağ olsun. Bilsəm deyərdim, yaxşı qarşılanmasın, və bunu deyərdim. Necə məsləhətdir? Təbii, zarafat. Sözünə tüm zarafat da deyirəm. Sərxan hardadır? Deyirlər Sərxan, ay Sərxan, qoy yığım görüm, hanı bu? Mən də, güya indi doğuş buna deyibdir ki, xoş gedəm xanımı tək qoyma, axşamdan səsi haraq gedib, hardadır bu? Kimin yanındadır bu? Aha. Sərxan müəllimi gördüm axı mən. Küsüb də deyir mənə. Küsüb? Hə. Bu, axşamdan nəsə ona görə. Barışdıraq. Barışdırın da məni, xahiş eləyirəm. Görüm, hara gedib bu? Bəlkə mənə nəsə yaxşı bir sürpriz eləmək istəyirmiş. Bəlkə sürpriz eləmək istəyirmiş. Ver görüm bunu, telefonu zəng eləyirəm ona, inşallah götürər. Bu dəqiqə denən ki, Sərxan, səni itirəcəm.
Bax Sərxan, telefona cavab verməsən, səni hardasansa itirəcəm Sərxan, özüm də tapmayacam, qalasan belə. Tapsın Doğuş bəyin komandası. Sən axtarıram lazım deyil. Geçsin, hə, gedin axtarmağa, qısa bir ara. Axtarın, tapın, Doğuş bəyin komandası.